Bu videomuzda trend yolda gömrük bəyanı necə edilir, onu ətraflı şəkildə göstərəcəm. Mütləq diqqətlə izləyin, çox vacib mövzulardan biridir. Çox uzatmadan keçək videomuza. Bəli, gördüyünüz kimi mən də telefonumuza keçdim. Buradan ətraflı şəkildə göstərəcəm. Mütləq diqqətlə izləyirsiniz. Bayaq dediyim kimi trend yol proqramına daxil olursunuz. Məndəki kimi mən keçən dəfə sizinlə bir yerdə trend yoldan bir məhsul sifariş verdim. Həmin məhsulu bəyan edəcəm. Mərhələli şəkildə göstərəcəm. Mütləq diqqətlə izləyirsiniz. Buradan bu hissəni seçirsiniz və buradan hesabın bölümünə keçdik. Siz və buradan tüm sifarişlərin bölümünə daxil olursunuz. Buraya daxil olduğunuzda sizi sifariş etdiyiniz məhsullar qarşılayacaq və bəyan etmə mərhələsinə çatıbsa məndəki kimi bəyan et yazılacaq. Məndə 2 dənə məhsul sifariş vermişəm. Bunun birini videoda sifariş etmişdim. Bu Azərbaycan gömrüyünə göndərilib və bunu bəyan etmək lazımdır. Bu hissədən aşağıda gömrük bəyanı et bölümünə klik edirsiniz və biraz aşağı sürüşdürürsünüz. Və gördüyünüz kimi burada da gömrük bəyanı et yazılıb. Bu bölmə klikləyirsiniz və burada da sizi ecostoms.gov.az adlı bir sayt qarşılayacaq. Bu saytdan qeydiyyatdan keçmək lazımdır. Hesabınız varsa giriş edə bilərsiniz, yoxdursa da qeydiyyatdan keçməlisiniz. Buranı göstərməyəcəm, çünki çox uzun mərhələdir. İkisini bir yerdə göstərsəm qarışdıracaqsınız. Sadəcə burada siz hesab açırsınız. Telefon nömrənizi, şəxsiyyət vəsiqənizin finini və yaxud da asan imzanız varsa, asan imzanızdan istifadə edərək qeydiyyat açırsınız. Mən də qeydiyyat açmışam və qeydiyyat açdığınızda sistem sizin robot olmadığınızı təsdiqləmək üçün burada bir yoxlanış eləyir. Yəni şəxsiyyət vəsiqənizi əlinizdə tutursunuz və ekranda yazılan sualları cavablarsınız. Yəni çox sadə bir şeydir, çətin bir şey yoxdur. Buranı da lazım olsa videosunu çəkərəm mən sizin üçün. Əgər hesab açmısınızsa sizdə Smart Customs deyə bir proqram var. Bunu telefonunuza yükləyirsiniz. Ya Play Market-dən və yaxud da iPhone-dursa App Store-dan yükləyə bilərsiniz. Və yaxud da saytdan daxil olub eləyə bilərsiniz. Gördüyünüz kimi Smart Customs proqramına daxil oldum və qeydiyyatımı açdım. Yəni rahat bir şəkildə bayaqki hesaba giriş edirsiniz və açılır. Və burada gördüyünüz kimi burada funksiyalar var. Yəni gömrükə aid olan bəzi funksiyalar var. Yəni vergiyə falan aid olan funksiyalar. Elektron ticarət sadələşdirilmiş bəyannamə var. Bu bölmə keçid edirsiniz siz və buraya keçid etdiyimizdə biraz fırlanır və açılır. Və burada gördüyünüz kimi bəyan edilmişlər yazılıb. Bu hissəyə keçid edirsiniz və gördüyünüz kimi bizim bayaqki məhsulumuz burada bizi qarşılayır. Və elə çox uzatmadan burada bəyan et bölümünə klik edirsiniz. Və gördüyünüz kimi burada məndəki kimi sizdə də adınız, soyadınız, şəxsiyyət vəsiqənizin fini falan sizi qarşılayacaq. Buradan bayaqki hesaba qeydiyyat açdığınız telefon nömrəsini yazırsınız və həmin telefon nömrəsinə kod gələcək və təsdiqləyəcəksiniz. Və gördüyünüz kimi bizə lazım olan əsas hissə açıldı. Bu hissədən məlumatların doğru olub-olmadığını təsdiqləyirsiniz və irəli düyməsinə klik edirsiniz məndəki kimi. Və burada baxın, malınız haqqında məlumatları qeyd edin deyir. Siz yenə buradan malınız haqqında məlumatları əlavə edin deyir. Siz buradan əlavə edin bölümünə klik edib malınızın aldığınız məhsulun nə haqda olduğunu ətraflı şəkildə qeyd edirsiniz. Baxın, gördüyünüz kimi malın daxil olduğu əsas qrupu seçin deyir. Siz buradan malın daxil olduğu qrupu seçirsiniz. Misal üçün telefon və aksesuarları və yaxud da geyim məhsulları, bunları seçirsiniz. Baxın, gördüyünüz kimi burada hər şey yazılıb. Mən buradan telefon, kompüter və onun avadanlıqları, aksesuarları seçəcəm. Bəli, baxın, buradan mənim aldığım məhsul HDMI kabeli olduğuna görə kompüter seçdim buradan. Və buradan digər bölümünü seçirəm ki, mənim məhsulumun nə olduğu burada qeyd olunmayıb. Aksesuarları bölümündə falan yazılmayıb. Ona görə də digər seçirəm. Bəli, gördüyünüz kimi məhsulun məlumatlarını buraya qeyd edirsiniz. Məndəki kimi yazırsınız. Burada qiymətin falan soruşacaq. Qayıdıb trend yoldan bunu qeyd edirsiniz. Gördüyünüz kimi məndə Türk pulu ilə bunun qiymətini yazmışam və buradan irəli düyməsinə klik edirəm. Və bu hissədə təsdiqləmə bölümüdür. Burada razılaşmanı qəbul edib təsdiqlə bölümünə klik edirsiniz və bizə bildiriş olaraq düşəcək. Bəli, gördüyünüz kimi sistem bizim göndərdiyimiz bəyannaməni qəbul etdi və buradan təsdiqləyirsiniz. Gördüyünüz kimi sistem bizim göndərdiyimiz məhsulu qəbul etdi və burada sistemə düşdü. Tam qiyməti falan qeyd olundu. Yəni artıq poçta göndərilə bilər bu. Əgər sizdə də məndəki kim gəldisə, bəyan edilməyənlər bölümündə 0 yazılıbsa, deməli qəbul olundu və ekrana quş işarəsi düşdüsə yaşıl rəngdə arxayın olun ki, tamamilə hazırdır. Mərhələləri rahat bir şəkildə keçsiniz. Bu videomuzda sizlərə trend yolda gömrük bəyannaməsi etməyi göstərdim və gördüyünüz kimi tamamilə rahat bir şəkildə biz də gömrük bəyannaməsi etdik və sistem tərəfindən də qəbul olundu. Çox çətin bir iş deyil, əsas hesab açmaq bölümü çətindir. Yəni bayaq da qeyd etdim ki, şəxsiyyət vəsiqəsi ilə burada təsdiqləmə bölümü var. Biraz ora çətin gələ bilərsə, onu da istəsəz videosunu çəkərəm sizin üçün. Ataram kanala, baxarsınız və faydalanarsınız. Bu videoda da gördüyünüz kimi eynəksiz qarşıladım sizləri. Yəni eynəksiz olmağımın səbəbi odur ki, keçən dəfə yoxlanışa görə göz həkiminə getmişdim və orada dərman falan tökülmüşdü. O da problem yaratmışdı. Yəni ekrana baxa bilmirdim. Ekrana baxdığımda keyfiyyətsiz görünürdü. Ona görə də bu videoda eynəksiz oldum. Bəlkə 3-4 video kimi eynəksiz
ümidsiz oldum. Yəni bu problem aradan qalxana qədər belədir. Və qısaca kanalımız haqqında məlumat verək və videomuzu sonlandıraq. Kanalımızda bu formada faydalı, maraqlı, sizin işinizə yarayacaq videolar var. Daxil olub oradan baxa bilərsiniz. Əgər mənə dəstək olmaq istəyirsə, aşağıdan kanalımıza abunə olun və videomuza like atın. Bir də aşağı hissəyə Coffee Al saytının linkini qoymuşam. Oradan da kanalımıza cüzi miqdarda iyanə edərək, yəni ödəniş edərək bizə dəstək ola bilərsiniz. Bildiyiniz kimi bu kompüteri, bu tripodu falan izləyicilərimizin dəstəyi sayəsində almışam mən. Yəni mənə dəstək olmaq istəyirsinizsə, videomuzun keyfiyyəti artsın, biz də Azərbaycanda tanınmış bir blogger olaq, mənə dəstək olmaq istəyirsinizsə, bayaq dediyim kimi Coffee Al saytından mənə dəstək ola bilərsiniz. Neysə, çox uzatmağın da mənası yoxdur. Gələcək videolarımızda görüşərik. Əgər bayaq qeyd etdiyim kimi bu formada videolarımızın davamının gəlməsini istəyirsinizsə, bu formada faydalı videoların davamının daha çox olmasını istəyirsinizsə, aşağıdan kanalımıza abunə olun və videomuza like atın. Bir də bildiriş zəncini də aktiv edin ki, belə faydalı videolar atdığımızda öncədən xəbər tutasınız. Sağ olun, salamat qalın.